Salam əziz YouTube izləyicilərimiz, bugün sizə möhtəşəm bir mənzil təqdim edəcəm. Mənzil Nazlı Şahlıq Sarayı yanında yerləşir, təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Mənzildə yüngül tamamlanma işləri qalıb. Bura mənzilin giriş hissəsidir. Mənzil 142 kvadratdır, 3 otaqdan 4 otağa perecelko olunub, hamısı da birinci işıqlandı. Bütün otaqlarda pəncərə var. Bura mənzilin zalıdır. Gördüyünüz kimi çox möhtəşəm zalı var. Bura bambuk parketdir. Qıraqları kerama granitdir. Kerama granit olan hər bir yer isti poldur. Gördüyünüz kimi vitraj pəncərələri var. Çox möhtəşəm zalı var. Mənzil ideal təmir olunub, hər şey çox bahalıdır. Baxan kimi bilinir. Keçək növbət otağa. Bura mənzilin növbəti otağıdır. Gördüyünüz kimi otaqlar çox iridir. Burada şkaf nəzərdə tutulub, ona görə burada boy yoxdur. İdeal təmir olunub. Qapılar hamısı keyfiyyətlidir. Rozetkalar cevizdir. Çox keyfiyyətli qapılardır. Mənzilin holu nəyə desəz dəyər elə. Çox geniş holu var. Bura mənzilin mətbəxidir. Gördüyünüz kimi otaqlar çox iridir. Mətbəxtdən balkona da çıxış var. Hər şey nəzərə alınıb. Kombi aparatı quraşdırılıb. Mənzil kupçalıdır. Konnektor sistemi buradadır. Bura mənzilin növbəti yataq otağıdır. Gördüyünüz kimi pəncərələr hamısı iridir, hamısı dəyişib. Burada dəyişməyən heç bir şey yoxdur. Rota firmasının da pəncərələr. Pol bambuk parketdir. Bura isə növbəti yataq otağıdır. Burada iki pəncərə var. Burada hamam tualet ayrı-ayrıdır. Burada mənzilin hamamı yerləşir. Burada isti poldur. Duş kabin yığılıb. Gördüyünüz kimi. Çox geniş hamamı var. Çox bahalı aksesuarlardır hamısı. Burası mənzilin ayağı olsadır, gördüyünüz kimi. Bütün aksesuarlar çox keyfiyyətlidir. Havalandırma sistemi. Çox zövqləmişdəndir hər bir yer. Mənzildə yaşayış olmayıb.
Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolardan tanış olun.